Xiridarlar Orxanı qaytardılar. Söz bağında çiçək kimi cüzəldim. Toy günüdür, ax mənim nədir dərdim. Bunlara mən baş ağrı dərmanı verdim. Bunlar ürək dərmanı qaytardılar. Bunlar ürək dərmanı qaytardı. Tufanı kaytardılar. Yine o köyüne tufanı kaytardılar. Bizim tarafta yerleşmen bayağıları
Deniz Mavxanı qaytardılar. Xiridarlar Orxanı qaytardılar. Başlamısan sən özünü göstərməyə, xiridara zalan bu göndərməyə. Xəstin bir xəstiyə getmişdi qan verməyə. Tüpürüb üzünə o qanı qaytardılar. Üstünə tüpürüb qanı qaytardılar. Allah rəhmət eyliyə bəxtiyarə. Məsələdi bir fərmanı qaytardılar. Məsələdi bir fərmanı qaytardılar. Hə, onlar mərdən söhbət elədilər. Yəqin xiridara ləzzət elədilər. Rüfəti 30 yaşda sünnət elədilər. Özünə kəsilən orqanı qaytardılar. Özünə kəsilən orqanı qaytardılar. Bunlar mən gedəndə soğ mühürlədilər. Ələşlərə xoş arzular dilədilər. Mən o qədər mucizələr elədilər. Yoluna bax bu oğlanı qaytardılar. Yoluna bax bu oğlanı qaytardılar. Sağ ol. Allah'ın varlığı görürsün. İnşallah buradayız. Sabah da buradayız.